Ovni müəllim, istərdim bir qədər də sosial layihələrdən danışaq. Rayonda sosial infrastrukturun gücləndirilməsi istiqamətində hansı tədbirlər görülür və ya görülməsi planlaşdırılır? Ən mühüm layihələrdən biri bizim arxamızda gördüyümüz 7 mərtəbədən ibarət yaşayış mənzilidir. Bu 28 mənzildən ibarətdir və xüsusi vurğulanmaq istəyirəm ki, bu mənzillərin 20-si şəhid, qazi, hərbiçilərə və hərbi sahədən təqaüdə çıxmış hərbisi veteranlara verilmişdir. Hal-hazırda 17 yaşayış evində yaşayış var, 3 evdə isə hal-hazırda təmir işləri aparılır. Bir evin təmir işi artıq yekunlaşdırılıbdır və hər 3 ev bu il qazi və şəhid ailələrinə verilməsi üçün nəzərdə tutulmuşdur. Diqqətimi çəkdi Ovni müəllim, burada hər şəhidin xatirəsinə bir ağac əkilib səhv etmirəmsə və elə QR kodla da onlar haqqında məlumat var. Elə deyilmi? Babəş rayonunun sakinlərindən 64 nəfəri Azərbaycan Respublikasının ərazi bütövlüyünü, müstəqilliyin qorunması yolunda canlarından keçmiş şəhidimiz var. Onların adlarının əbədiləşdirilməsi yönündə müxtəlif layihələr və addımlar atılmışdı. O addımlardan biri də 2024-cü ildə hər şəhidin adına bir çinar ağacı əkilib və onların hər ağacın yanında bir QR kodu yerləşdirilib. Mən istəyirəm bir dənəsini sizə nümunə üçün göstərim ki, həmin QR kodu oxutduğumuzda biz həmin şəhidlə bağlı bu məlumatları əldə edirik. Şəhid Mahmudov Anar Əşrəfoğludur, gizir olubdur və doğum tarixi, şəhid olduğu tarix və o cümlədən onun haqqında məlumatlar burada öz əksini tapır. Babəş şəhərində şəhidlər abidə kompleksi salınıb və onun ətrafı abadlaşdırılıb və bu 64 şəhid haqqında məlumat və şəkillər orada öz əksini tapdı. O cümlədən tədris müəssisələrində, siniflərdə şəhidlərimizin adına əbədiləşdirilməsi üçün auditoriya və sinif otaqları onların adına verilib və müxtəlif dövrlərdə şəhid ailələri, qazilər, müharibə iştirakçıları, icra hakimiyyəti, yerli icra hakimiyyəti bizlər və bizim əməkdaşlarımız tərəfindən, o cümlədən Naxçıvan Muxtar Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi və digər mərkəzi icra hakimiyyəti qurumlarının əməkdaşları tərəfindən ziyarət olunur. Onların qayğıları, onların problemləri yerindəcə həll olunur. Necəsən? Xoş gəlmişsiniz. Xoş gördük. Pərvindir bu. Pərvin bizim məhz bu binadan sakinidir və o cümlədən şəhidimiz Vətən müharibəsi qəhrəmanı Vüqar Ağayevin övladıdır və özü və bacısı, anası ilə birlikdə burada verilmiş mənzildə yaşayırlar. Bəlkə evdə varsa ananız və yaxud da elə bacınız, biz evinizə də bir baş çəkək. Şad olar. Necə gedir dərslər Pərvin? Necə oxuyursan? Hamısı qaydasındadır. Çox şükür semestrdə əlaçılıqla. Yaxşı. Başa vurdur. Sən artıq ikinci təhsil alırsan, yəni magistraturada oxuyursan. Biz keçən dəfə səndən burada görüşəndə tövsiyə elədik ki, hər hansı bir xarici dili də öyrən. Yəni indi o imkanlar biraz daha genişdir, özünü təhsillə bağlı, internet resurslardan, müxtəlif proqramlardan istifadə edərək hər hansı bir xarici dili öyrənə bilərsən. Və elə turizm sahəsində ixtisaslaşıb xarici dili bilmək. İlkin təhsili turizmdir, ikinci təhsildə isə maliyyə üzrə təhsil alır, imtahan verib magistraturaya qəbul olub və artıq əmək fəaliyyəti ilə məşğuldur. Bundan sonraki müddətdə də qeyd elədiyimiz kimi atasının izi ilə, yolu ilə gedəcək, dövlətə, xalqa xidmət edəcək və bu xidməti yaxşı olacaq.